Cizgi filmi obrazların yaradılması hər şeyə, hətta ən əhəmiyyətsiz detallara belə diqqət tələb edən əziyyətli bir prosesdir. Geyimlər, hərəkətlər, səs və ələxüsus da üz cizgiləri və üz ifadələri. Çox vaxt cizgi filmlərinin yaradıcıları müxtəlif aktyorlardan ilham alaraq qəhrəmanlarının görünüşünü yaradırlar. Bu videoda məşhur aktyorları təqlid edən cizgi film qəhrəmanları ilə tanış olacaqsınız. Shrek cizgi filmindəki orijinal səsin bəzi aktyorları səslərindən əlavə personajların xarakterlərinə də bir görünüş verdilər. Yaşıl civin yanındakı dostu cazibədar uzunqulaq komediya aktyoru Eddie Murphy-ni tanıyırıq. Gözqamaşdırıcı bir təbəssüm və şən baxışlar. Çəkməli pişiyə ispan koloritini isə yalnız məşhur aktyor Antonio Banderas verə bilərdi. Banderasın dediyinə görə, cizgi filminin yaradıcıları işə başlamazdan əvvəl bəzi səs aktyorlarından kamerada müəyyən səhnələri məşq etmələrini istəyiblər. Məhz bu alıntılardan animatorlar aktyorların üz ifadələrini və jestlərini köçürdülər ki, bu da həqiqətən misilsiz personajlar yaratmağa imkan verdi. Shrekin böyük müvəffəqiyyətindən sonra DreamWorks studiyası bu işi Sualtı qardaşlıq cizgi filmində davam etdirməyə qərar verdi. Ulduz aktyorlar baş rollara dəvət edildi. Will Smith, Angelina Jolie və Robert De Niro. Əsas qəhrəman Smithin xarici görünüşünə və səsinə sahib idi. Xarakterik bir Smithin təbəssümünə və çıxıntılı qulaqlarına sahib olan qəhrəman balıq Oscar idi. Jolie, Oscar'ın ilk baxışdan aşiq olduğu ölümcül gözəl Lola'nı canlandırdı. Lola Amerikalı aktrisa kimi dolğun dodaqlara, vurğu olunmuş qaşlara və geniş gözləri sahibdir. Ancaq Sualtı qardaşlığın əsl almazı Don Lino, Robert De Niro'nun oynadığı köpək balığı mafiyasının patronu. Animatorlar köpək balığında aktyorun sağ yanağındakı kiçik bir xalı da təsvir etmişlər. Və De Niro'nun filmlərindəki bir çox obrazlarına xas olan mafiya görünüşünü belə köpək balığında görmək olardı. Real obrazların animasiyaya köçürülməsi DreamWorks-dən çox əvvəl başlamışdır. Disney karikaturaçıları hələ 20-ci əsrdə bu sənətdə mükəmməllik göstərmişlər. Bu köçürmə sayəsində Snow White və Maleficent'in cizgi görüntüləri dünyaya gəldi və 1967-ci ildə Cəngəllik kitabında bölümlərin birində Mauglinin mahnıları ilə dəstəkləyən 4 komik kərkəz quşları meydana çıxdı. Əvvəlcə quşların Beatles üzvləri tərəfindən səsləndirilməsi planlaşdırılırdı. Yaradıcılar kərkəzlərin Liverpoolun dördlüyünə bənzəməsinə qərar verdilər. Lakin John Lennon qastrol səfərlərinin sıx qrafik səbəbilə qrup adından layihədə iştirak etməkdən imtina etdi. Animatorlar quşları yenidən çəkmədilər, ancaq rollar başqa səs aktyorlarına keçdi. 20-ci əsrin son 10 ilində Disney daha zövqlü işlər görməyə başladı. Studiyanın animatorları cizgi filmlərin qəhrəmanlarını məşhur aktyorlardan kopyaladılar. Bu cür personajlar gözəl və bədheybət, Pocahontas'da və hətta əsas kassa hiti olan Kral Aslan cizgi filmində görmək olardı. Ancaq ən çox diqqət çəkən görüntülər Ələddini yaradan animatorlardan gəldi. Oğru Ələddinin rəsmini çəkən animatorlar əvvəlcə Michael J. Fox'un görünüşünə əsaslandılar. Həmin vaxtlar Geriyə Gələcəyə filmi çox populyar idi. Gənc və çevik Marty isə Ələddinin prototipi ola bilərdi. Amma istehsal əsnasında yaradıcılar əsas qəhrəmanı biraz yaşlandırmağa qərar verdilər və Tom Cruise'un görünüşünü əsas götürdülər. Baxmayaraq ki, aktyor cizgi filminin səsləndirilməsinə dəvət edilməmişdi. Ancaq bu məsələ xarizmatik cinlə fərqli bir şəkildə öz həllini tapdı. Həm səs, həm də görünüş Robin Williams tərəfindən təqdim edildi. Aktyor dərhal rola çağırıldı və obrazı o qədər öyrəşdi ki, obrazı üçün bir neçə saatlıq replikalar yazdı. Animatorlar saatlarla qeyd olunan bütün səs materiallarını dinləməli və qəhrəman üçün ən uyğun replikaları tapmalı idilər. Obrazı yaradarkən Robin Williams'ın həyatına və filmoqrafiyasına müraciət edildi. Məsələn, cinin xarici görünüşlərinin birində birbaşa Williams'ın çəkildiyi Geriyə Midlandiyaya qısa filmdən işarə edilir. Yeni videolarda görüşənədək.